Yuxarı Qarabağ kanalından su qəbul edici baş qurğunun, nasos stansiyasını elektriklə təmin etmək üçün xarici elektrik yarım stansiyasının və 35 kilovatlıq elektrik veriliş hava xəttinin tikintisi tam başa çatdırılıb. Yevlax və Göranboy rayonları ərazisində 3120 hektar əkin sahəsi olan təsərrüfatın suvarma suyu ilə təmin edilməsi üçün inşa edilən bu nasos stansiya ilə yanaşı 100 min kub metr su tutumu olan hovuzunun tikintisi də yekunlaşdırılıb. Su təsərrüfatı obyektlərinin layihələndirilməsi üzrə Azərbaycan Dövlət İnstitutu tərəfindən tərtib olunan layihə əsasında görülən bu işlərin məqsədi Yevlax və Göranboy rayonlarının ərazisində Bozdağ massivində yerləşən 2960 hektar sahəyə və Göranboy rayonu ərazisində yaradılacaq aqroparka suvarma suyunun çatdırılmasıdır. Layihədə Yuxarı Qarabağ kanalı üzərində baş su götürən qurğu 5 aqreqatlı nasos stansiyası, nasos stansiya qovşağında 2 otaqlı gözətçi evi və təsərrüfat sarayı inşa edilib. Qarabağ kanalı üzərində su qəbul edici qurğu və müasir texnologiyalara uyğun olaraq Danimarka istehsalı olan 5 aqreqatlı nasos stansiya və 17 kilometr uzunluğunda təzyiqli boru xətti inşa olunubdur. Bu işlərin tikintisində 2019-cu ildə başlanılmışdır. Artıq yekun tamamlanma işləri aparılır. Nasos stansiyasında olan avadanlıqların sazlanma işləri yekunlaşdırmaq üzrədir və nasos stansiyası vasitəsilə 2 kub metr həcmində olan su təzyiqli boru xətti vasitəsilə bu baseynə gətirib töküləcəkdir. Bu baseynin də həcmi 100 min kub metrdir. Baseynin ölçüləri 156 metrənin 156 metrədir, dərinliyi isə 5 metrədir. Hal-hazırda baseyndə də tamamlanma yekun işləri görülmüşdür. Baseyndən götürülən su isə öz təzyiqi vasitəsilə sahələrin suvarılması üçün valeylər dediyimiz yeni texnoloji maşınlara veriləcəkdir və bununla da bu rayonda olan 3120 hektar sahənin suvarılması təmin olunacaqdır. Layihə əsasında əkin sahələrini sel sularından mühafizə edən 6,4 kilometr uzunluğunda sel ötürücü kanalların qurğularla birlikdə tikintisi də həyata keçirilib. Nasos stansiyanın xarici elektrik təchizatı üzrə 1,135 kilometr uzunluğunda 35 kilovoltluq elektrik hava xətti və 35-10 kilovoltluq 6300 gücündə transformator yarım stansiyası da quraşdırılıb. Hal-hazırda Yuxarı Qarabağ kanalından su qəbul edici baş qurğunun, nasos stansiyasını elektriklə təmin etmək üçün xarici elektrik yarım stansiyasının tikintisi və yüksək təzyiqli boru xəttinin tikintisi tam başa çatdırılıb. Obyekt aparılan son yoxlama sınaq işlərindən sonra istismara veriləcək.